Hoş gördük değerli izleyicilerim ve kanalımızın qonaqları. Əzizlərim, mən bugün sizə hinduşka balalarımın deməli inkişafından danışacağım. 21 gündən sonraki inkişafından. Əzizlərim, deməli burada məndə cücələr çoxdur. Yəni ki, iriləri də var, xırdaları da. Bunlar deməli 2 aylığı da var. 2 ay ucu tamam eləyənlər də var və ondan kiçikləri də 3 dənə partiya var burada. Mən indi onları deməli sizə nə demək istədiyimi başa salacağım. Kimsi soruşur ki 20 gündən sonra 2 həftədən sonra onlara nə verək? Əzizlərim, 2 həftədən sonra onlara deməli bax görürsüz o Bu cücələri məncə 3 günlük çəkmişdim sizə balacaları, ağları yadınızda atsa. Baba görürsünüz nə tər bir-biri ilə yola getmirlər, dalaşırlar. Əzizlərim, deməli, mən onlara bu saat nə verirəm? Bax, görürsünüz, bir yivdə qutarıblar. Mən burada onlara, deməli, onların, deməli, üyüdülmüş, bax, burada, Əzizlərim, bax, görürsünüz, bax, belə bir dəndir. Şey verirsiniz, bax. Mən, bu, deməli, arpadır. Bax, bu, bax, belə bir, görürsünüz, yəni. Sonra, bax, bu, qarğıdalı, belə, fikir verirsiniz. Un deyil bu, bu biraz yarma fasonudur, deməli. Bax, 2 kəpək. Bax, görürsünüz, bax, 2 kəpək. Əzizlərim, bax, bu, deməli, buğda. Bax, buğda. Bax, burada məndə, deməli, bax, arpanın üyüdülmüşü. Bunların deməli hamısından buğda, qarğıdalı deməli. Bax sizlərim, bax görürsüz. Bax belə bir yemdir. Bax mən düzəltmişəm. Həmən bax o sərbat görürsüz, bax bu çörəkdir. Çörəyi istadıb qatmışam deməli ona. Bütün saydığım deməli məhsulları qatmışam ona. Və mənim cücələrim də çox əla da yeyirlər. Bax bunlara da ondan vermişəm. Uca qabı yeyib qutarıblar. Görürsünüz. Bunlar məndə 2 həftəlik cücələrdir. Çox da əla da inkişafları gedir. Bax fikir verirsiniz. Bax deməli ördəklərimə də onlardan verirəm. Bax, əzizlərim, ördəklərə də ondan verirəm. Və burada iri. Bax, görürsünüz, bax, belə bir, bax, cücələrim var. Bax, onlara da ondan verirəm. Bax, fikir verirsiniz qabında. Belə o yemləndir. Hamısına da eyni yeməkdir. Bax, düzəldirəm, verirəm. Görürsünüz? Bax, bax. Belə, əzizlərim. Bax, 2 yerdə qoymuşam onlar üçün. Yeyirlər. Bu da sularıdır. Belə. Belə. Bir dənə bu hinduşkalarımın yaxşı cəhəti nədir? Ki verirsiniz də Ara gedirəm, düşürlər dalımca. Mən onları çölə zədə də çıxardıram. Bax, ki verirsiniz, hara getsəm, axşamaca nə iş görsəm, onlar da məni iləndir. Belə, əzizlərim,
Böyle ne suallarınız var? Verin. Sual çoktu. Herden ele suallar verirsiniz ki onlara eyni adını, eyni sualı hamı verir. Azizlerim. Eyni sualı. Mən elə gəlir ki, elə adam yoxdur ki, orada koment deməli oxumasın. Komentariyaların birinin ikisinə cavab verirəm. Orada siz bilməlisiniz, görürsünüz ki, eyni deməli cavabdır. Onun təkrar deməli sual verməyin nə mənası var ki? Hə. Mən sizi deməli valla xətrinizə dəymək istəmirəm. Mən sizi çox sevirəm. Hamınızı istəyirəm. Ki yaxşı deməli cavab verim. Hamısına yaxşı cavab vermək nəsib olmur. Çünki insanıq, hamımız bir dəfə birimizin deməli həmişə nastroyeniyamızın yaxşı vaxtı olmur. Eyni sual da olanda adam istəyir ki onlara yaxşı cavab versin, amma ki alınmır. Çünki eyni sualı nə qədər pensilin töküm, nə qədər nə bilmə tetrasiklin töküm. Ay, biz sən özün içəndə necə içirsən onu? Onu da nə atmırsan ki? Yəqin bir dənə atırsan, onu bilməyə nə var ki? O elə bil ki uşaq böyüdürsüz. Öz deməli öz talanı şeyiniz olsun. Özünüzdə də bir deməli şey olsun ki, fikirləşin də ki, nə qədər versək. Mən elə olur ki, çox pis deməli xəstə olanda elə tabletkanı pütöv atıram boğazına, da böyük heyvandır, qarnı gedir. Raz tabletkanı atıram pütöv boğazına və salam qutardı. Bunu bilmək nə var ki, sizin özünüzün fantaziyalarınız bol olmalıdır. Hər şeyi özünüz düşünməlisiniz. Belə əzizlərim, artıq belə çox deməli vaxt aparmağın nə mənası var? Ot, otlamağa indi deməli yenə nə demək istəyirdim? Əzizlərim, bu saat ağaclarımız görürsüz ki, yarpaq, bax, nar. Baba, fikir verirsiniz, çox deməli yumşaq. Baba, belə yumşaqdır. Bunu belə oxalayırsınız. Çox da gözəl yeyirlər. Qarınları da bərkiyir bu narın qabığından şeyindən. Bunu oxalayırsınız əlinizin içində. Otdur, verirsiniz. Sonra əgər həyətinizdə tut varsa, tut ağacının da onlar yarpağını çox gözəl yeyirlər. Bəs özünüz, öz fantaziyanızda. Narın deməli özü ziyan vermirsə, mənə elə gəlir ki, onun yarpağı heç də ziyan verməz, əzizlərim. Belə, bizim deməli bu hinduşqalarımız da xırda-xırda böyüyürlər. Yazın görək, nə tərdilər, böyüyürlərmi, kiçik qalıblar. Düzdür, bax, burada 3 partiya cücə var. Böyüyü də var, kiçiki də var. İndi hələ ki, bunların yaxşı pis olmağından heç nə demək olmaz. Çünki hələ də bunlar böyüyürlər. Mən bax, bunlar həyətdədir, bunlar çölə istəyirlər gəzməyə. İndi də ot quruyub, otduqlarda da. Ancaq onlar hər şey özləri üçün tapırlar. Belə, əzizlərim. Bağışlayın ki, çoxdandır mən video çəkmirəm. Çox başım qarışıqdır, işlərim çox olub. Əzizlərim, belə bir-bir sizə hamısını göstərəcəyəm. Nə işlərlə məşğul olmuşam həmən vaxtda və deməli yemək kanalıma da qayıdacağım bu saat nəsə biraz elə bir küsmüşəm. Ona görə onlarla deməli çox baş qoşmuram, amma qayıdacağım, orada qayıdacağım əzizlərim. Siz yəqin ki, inciməzsiniz məndən. Pis komentariyalara görə çox xətrimə dəyiblər, xətrimə toxunurlar. Ona görə bəziləri var ki, mənim deməli bu heyvanlarla da məşğul oluram. Kiminsə xoşuna gəlmir. Hədə qorxu gəlirlər. Ay, nə bilim, mən mübarizə aparacaq sizlə. Nə bilim, mən
niye cemaati yoldan çıxarırsınız? Bəziləri, əzizlərim, paxıllıq eləyirlər, qoymurlar ki, qapı açıldı, hamısı qaçır bayıra. Elə, mən də bu ərəfədə gələn oldu, ona görə bunlar belə, belə istəyirəm sizlə sağ olaşım. Deməli, sağ olun, like qoyun, yanınızdan çıxmasın, əzizlərim, abunə olun, dəstək olun. Deməli, mən sizi çox sevirəm, nə başa düşməsəniz yazın, mən sizə cavablandıraram. Sağ olun, sağlıqla qalın, öpürəm sizi, like qoyun, abunə olun.